Buna baxın, bu qədər nazik kamera çıxıntısına 3 qat optik yaxınlaşdırma qoyublar. Çinlilər rəqabət hər artanda bahalı xüsusiyyətləri ucuz qiymətə çıxarır. Baxın, 1600 manat civarı möhtəşəm 5-li sayılan 6500 mAh silikon karbon batareya, alüminium korpus, 3 qat periskopik kamera, 5000 nit 120 Hz OLED ekran və Snapdragon 7 Gen 4 qoyublar. Özü də arkaya gətirib 3000 manatlıq telefonlarda belə olmayan W formalı teleobyektiv qoyublar. Uzağa itkisiz yaxınlaşdırır. Arkada isə demək olar o qalın çıxıntı yoxdur. Çinli Vivo mühəndisləri deyir ki, bazarda sakitliyi dağıtmaq lazımdır. Gördük ki, bazarda yeni bir tələbat var. İnsanlar premium telefona küllü pul xərcləyə bilmir. Lakin eyni zamanda güzəştsiz keyfiyyətlər tələb edirlər. Ona görə Vivo X seriyasında öyrəndiklərini V seriyasına gətirir. Məsələn, insanlar Zeiss kameralarına güvənir. Bu cihazda da Zeiss optikaları 3000 manatlıq telefonlardakına bənzər nəticə ortaya qoyur. Tarixən Vivo'nun V seriyası gənclərə yönələndə bu telefonda diqqət minimum büdcə ilə maksimum mühəndisliyə ayrılır. İstər çəkdiyi şəkillər, istər 5 il Android və ya 5 il təhlükəsizlik yeniləmələri. Rəqiblərin 3000 manatlıq telefonlarda işlətdiyi vibrasiya mühərrikini, hələ IP69-u demirəm, Vivo V70 dəhşət alınır.